Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Salam, hər vaxtınız xeyir. Quliyev Elşad Elbrus oğlu oldu. Dəfələrlə video müraciətləriniz oldu. Yüzlərlə məktublar ünvanlamısınız. Prezidentə, adiyyatı orqanlara nə cavab aldınız? Qardaş, cavablar ancaq məktublardır, yazılır. Prezidentə müraciət edirəm, xanımına müraciət edirəm, bütün nazir, müdafiə nazirin şəxsi heyətinə müraciət edirəm, sosial müdafiə nazirinə müraciət edirəm. Mən bir dənə, üç dənə oğlunun evini ala bilmirəm, qardaş. Mən bu Gəncənin üzr istəyirəm ifadəmə görə, şərəfsiz məmurlarla başara bilmirəm. Bir belə məktub var, qardaş, 150 dənə məktub yazılıbdır. Bugün prezidentə, xanımına və s. insanlara, Abbosmana, mənə yazırlar ki, 2028-də kimi sizin işlərinizə baxılacaq. Hamısı da canlı-canlı məktublardır. Hamısı da bax, mənim balalarımın burada epiqresi, verdiyi bütün sənədlər, heç bir şey yoxdur, qardaş. Canımı qoydum, döyüşdüm, özümdən ötürü döyüşdüm. Heç kimə demirəm ki, mən niyə döyüşdüm, sən niyə döyüşmədin. Vaxtım çatdı 18 yaşımda, getdim Allah deyən kimi döyüşümü döyüşdüm. Bir günləri bu fəxri fərmanlarım, bu müdafiə nazirinin fəxri fərmanı, bu mənim görsətdiyim bütün işlərimə görə, yəni bunlara görə mən 12 ildir kiminsə evində burada qalmalıyam mən. Kirəmin puluna kimi belə yiyirlər, vermirlər. Üç dənə balamın sosialına kimi yiyirlər, qardaş, vermirlər. Cənab prezident, sizə müraciət edirəm, da xahiş edirəm, artıq tərəzədə. Nə olar savadsız olanda, 18 yaşımız olanda, əlimizdə silah, əlimdə mənim o PK pulamiyot, mən ermənini qıranda, onda sizin şəxsi heyət deyirdi, əksən. Bu günlər demək ki, biz qocaldıq, 45-46 yaşımız oldu da, biz heç nəyə yaramırıq da. Üç dənə zaman evlat böyüdürəm, oğul böyüdürəm mən. Hər dəfə mən, hər dəfə bu videolara çıxdıqca doğrudan özüm-özümdə utanıram, insan kimi. Mənim bağlarım sual edir, ata hava qalatsın evimizi, hava verəcəklər, 3 ildən sonra əskəriyə çağıracaqlar, cənab prezident. Doğrudan bunların şəxsiyyəti yoxdur mu bu məmurların? Bunlar nə qədər bir belə tutursunuz, basırsınız içəri, bir belə icra məmurlarını. Vallahi Allahın dostum, bunların gözləri heç nədən qormurlar. Sizdən zərrə qədər qormurlar. Bunlar qorxsalar, sizin danışıqlarınız var. Qarabağ əllərinə hörmət qoyulsun. İnan Allaha, zərrə qədər belə hörmət qoyulmur. Qarabağ əllərinə ancaq gözləyirlər ki, dünyalarını dəyişsinlər canımız qutaraq. Budur mənim sözüm, söhbətim ancaq budur. Mənim bir dənə evimi istəyirəm. Prezidentin ağzından çıxan evi istəyirəm mən. Mən ayrı heç nə istəmirəm. Kiminsə mülkünü istəmirəm. Demirəm ki, bir günləri Gəncə şəhərində bu şərəfsiz icra hakimiyyətinin məmurlarının evlərini satın bizlərə verin. Allah onlara onu qismət edib, irin qanları olsun ailələrinlə bir yerdə. Bir günləri mən öz ailəmlə, öz döyüşmüşəm, qardaş, bu konstitusiya ilə mənə ev düşür üç dənə şahıma. Ya bu klinikanı, bu fəxri fərmanları alın da əlimdən mənim. Mənim də canım qutarsın, bu məmurların da canı qutarsın. Bu nə deməkdir axı? Bu nə dərəcədə düzgündür axı? Mən bilə bilmirəm, heç sürə bilə bilmirəm. Yəni bu ölkənin yəsi söz deyir, bozduğa deyir. Bozduq çıxır valla. Abbosmanla məktub gəlir. Hər həftə eyni şey, eyni şey. Bax, Abbosmandan gələn məktublar. Vitsa prezidentdən gələn məktublar. Prezidentdən gələn məktublar. Bütün nazirlərdən, müdafiə naziri bizim icra hakimiyyətindən xahiş edir. Bunun işini yoluna qoyun. Məktub gəlir, mən doğrudan onu oxuyuram. Özüm çox belə şoka düşürəm. Yəni, müdafiə naziri o qədər belə əksik bir təbəqənin yəsidir ki, Gəncə şəhərinin başçısına sözü deyə bilmir ki, araşdırın. 18 yaşım onda mənim çağırdınız. Gəldim, getdim, qulluq elədim sizin üçün. Canımı qoydum sizin üçün. Erməninin bayrağını saldım yerə sizin üçün. Qardaş, bax, bu silah atmışam. Komandirimə kimi sağdır. 770 kimi hərbi sizlərin əsgəri olmuşam. Gülünc vəziyyətindəyik bu günləri. Əsgər kimi əsgər olmuşam. Ermənini qıra-qıra üstündən getmişəm. Bugün komentariyalar yazırlar. Ay çıxağım mitingə, ay çıxağım bunu. Qardaş, gedin özünüz öz topunuzu oynadın. Mənim işimə qarışmayın. Bunu kimlərə lazımdır, onlara da deyirəm.
Söyüşlə, möyüşlə lazım deyil mənim videolarımın altında sözlər yazmaq. Şərəfiniz olsun, qeyrətiniz olsun. Kimə mən lazımamsa, məni tapmaq iki vuraq ikidir. Belə şeylər eləməyin, belə murdarçılıq eləməyin. Çox murdar şərəfsiz məmurlarımız var bizim. Doğrudan insanı insan yerinə qoymurlar. Bu nə qədər, qardaş, nə qədər mən məktub yazdım, nə qədər. Baxın da, xahiş edirəm, cənab prezident, bir-bir göstərirəm. Baxın da, nə olar? Baxın da, bir belə məktub olar, bir belə olar, pensiyanı artırsınız, valla hamısı gedir mənim pulum, rastxodum bütün şeylərə. Üç dənə uşağım mən nədir böyütməliyəm, bu vətənə nədir xidməti. Mən istəyirəm, mənim bağlarım məni kimi evlad olsun, məni kimi qorusun öz məmləkətini. Yəni, türk deyirsiniz, bugün türklərdən əsik biz. And ol Allaha bizim adıma çıxanda türk yox idi. Türk bugün dünya meydanı oxuyur. O oradan bunu eləyir, bu buradan bunu eləyir. Verin lan mənim evimi. Qardaş, verin yəksiniz. Ya məni öldürə yəksiniz, ya məni basatsınız türmələrə, ya da mənim evimi verəsiniz. Üç dənə uşağa cavab verə bilməyəcəksiniz. Nə qaraq, nə tel eləyək, özümüzü yandıraqın. Ondan sonra cənab prezident ev verəsiniz mənim balama. Sağışam mən də istəyirəm lan, o həmin evdə yaşayam. Nə olar ki, bir şərəfli məmurlar çıxsınlar ortaya. Buradan tutub basdınız, valla qorxmurlar sizdən. Gedin, baxın, evlərini, işlərini yoxlayın. Hamısının evində mindən çox kartları var. Bax, qorxmuram, üzlərinə qarşılayıram. Gəncə şəhərinin məmurları şərəfsizdirlər. Biqriyyətdirlər, namussuzdurlar. Prezidentin sözünü eşitməyənlərdirlər. Prezidentə minus işləyənlərdirlər. Mənim sözüm bu qədər, cənab prezident. Xahiş edirəm, mənim məktublarıma cavab verin. Mən nətər durum, xoşqədəmin verilişindəyəm, deyim səsimə səs verin. Qardaş, bu hökumətdə mənim payım var. Canımı qoymuşam, bax belə deyirəm. Canımı qoyduğum üçün də Hikmət Mirzəyev general leytenantdan sorça bilərsiniz. Məni tapmaq ki, vuraq ikidir, əlinizdəyəm. 92-ci ildə mənim Pavetska göndərib Moskvadan bura çatdırdınız. Gəldim, getdim, canımı qoydum. Bugün mənim evimi verin, ona qoy, rahat nəfəs ala. Salatım yoxdur, hamısı xəstədir. Cırıqdır, ay nətər deyək, nətər danışaq sizə, dizimizi yerə qoyaq yalvaraq, ondan sonra verək siz evinizi. Müğənnilər çıxır artist orada ona-muna şey paylayırlar. Yəni müğənni qədər döylük, Qarabağ şikəsində soxuyur, 1000 manat arma, 250 manat pensiya verirlər. Bu nətər olur, bunu hansı ölçüyə qoylasıdır bu. Bir belə şərəfsizlik olmazdır, ha. Çox-çox xahiş edirəm, mən bağlarımın evini verim, mən evdən başqa işini istəmirəm, özüm öz əllərimin əziyyətindən qəşək də pulumu qazanırım, bağlarımın da boğazına baxıram, öz boğazıma da baxıram, hökumətdən nə dərman almıram, çünki vermirlər, bax kontuziyama görə heç nəma vermirlər, hamısını özüm öz əziyyətim edirəm, evimi verin, addım atsam pul istəyirlər, 20 min evə pul istəyirlər, cənab prezident, Allaha and olsun. 20 min ev pul istəyirlər, maşına 5 min pul istəyirlər. Ayrı, mən nətər danışım sizlə, mən nədür deyim ayrı, mənim sözüm bu qədər. Valla Allahın dostu, hər dəfə mən utanıram, mənim evimi verin, məmurlar, eviniz başınıza uçsun. O balalarınız var, qoruyub xaricilərdə saxladığınız balalarınızın başına uçsun. Mən canımı qoydum ki, sənin balan rahat yesin. Mənimki yeməsin, balamın hüququ vardır, ha? Payına düşəni verin, ha? İrin qandı da, nəsə sizin yediyiniz, ölənə kimi də deyəcəm, ölənə kimi də istəyəcəm, lazım olacaq Avropa məhkəmələri var, hər bir şey var, mən şəxsiyyətimi qoruyuram, hələ ki Azərbaycanda istəyirəm, xahiş edirəm mənim evimi verin, mənim sözüm bu qədər. Artıq mən deyiləz sözüm yoxdur. Yenə də deyirəm, Gəncə şəhərinin məmurları, cənab prezident sizi saymırlar. Vafşi sizi zərrə qədər saymalı, sayası olsalar bir belə məhətub icra kimiyyətində yatır. Bir dənə mənim evimə cavab gəlməyib dələ. Mənim sözüm bu qədər.